Dediniz kimi Allah-u Teal Kur'an-ı Kerim'de, Kur'an-ı Mubin'de şehidin məqamında, şehit məqamının barəsində bir neçə ayələrdə bizləri öyrədir ki, onlar diridirlər və onlar Allah yanında şəfaətçidirlər. Onların qanları onların qüsurlarıdır, onların libası onların kəfənləridir və büyüşü gündə biz də cəm olmuşuq cənazə namazını qılaq. İlahi bari pərverdiqarı aləm, məqamı əzizdir Allah yanında. İlahi bari pərverdiqarı aləm, şəhid qardaşımızın, əzizimizin şəfaətindən bizləri dünya və ahirətdə ayrı salmasın inşallah. Halal edin, halal edin. Mən bilirəm, sizin hamınızın balasıydı vətən uğrunda. Bəli, bəli. Çox sağ ol, bu millət bu deməkdir, vətən bu deməkdir. Çox sağ olun, çox sağ olun. Allah imkan versin, biz onları sevindirək, onların borcundan çıxaq. Allah imkan versin onu bizə. Amin.